Naxçıvan istiqamətində yolu azaraq Ermənistana keçən Azərbaycan ordusunun əsgəri Hüseyn Axundovdan xəbər var. Onun hazırki vəziyyəti ilə bağlı anası Şəlalə Axundova məlumat verib. O bildirib ki, oğlu ilə hələ əlaqə yarada bilməyib. Şəlalə xanım, oğlunuzla bağlı yeni məlumat var mı? Araşdırma başlanıbdı. Biz dedik bir məlumat. Araşdırma gedir, kızım. Bəli. Oğlunla bağlı. Bir də ki, Aybəri Səmiyyəsi günləri uşaqlarla bağlı öyle bir şey edirlər. Qeydin, nətədir, korumaya alıblar. Aha, şükür. Hasan Sadiyyələr bizim bu günlərdə xəbəriyə məktubiyə zəng nəsə olmadıq. Onlarla bağlı bizi bağlayıb danış birbirimizə, bağlayıb danışdırıb bağlı. Aha, hələ bəli, hələ məktub göndərməmsiz də yollamam sizə. Xeyr, xeyr, nə mən yollamamışam, nə uşaq mənə yollamışam. Bəs səhəti necədir, nə deyirlər sizə? Yəni bir problem yox. Deyirlər, indi hal-hazırda onları qorumayalım bizim Aykara Cəmiyyəti. Bu dəqiqə uşaqlara işgəncəni verməyə dayandırırlar. Yani, sarılmasın cənab prezidentimizdir ki, ola bilər 5 gündə çəkər, 10 gündə çəkər, 15 gündə çəkər, 1 ayda çəkər. Yəni bu işlərin üzərində cənab prezidentimizdən bu tutmanlarımızdan hamısı işləyir ki, bu əsr ola çəkər, içəri gətirir. Qeyd edək ki, bir neçə gün əvvəl Azərbaycan ordusunun itkin düşən əsgəri Hüseyn Axundov Ermənistan ərazisində saxlanılıb. Sosial şəbəkələrin erməni segmentində Azərbaycanlı əsgərin foto və videoları yayılıb. Kadrlardan görünür ki, Hüseyn Axundov Ermənistanda saxlanıldıqdan sonra işgəncələrə məruz qalıb. Aygün Tahir, Samirə Rəblinskaya, Şərq TV.